Bu gündən yeni bir layihə ilə qarşınızdayıq. Spoiler kimi sizə bildirim ki, Pərvanə Hadar adlı şəffaflıq 100% deyil. Səhv tərbiyə biz bilir insan deyilik. Layihəyə ad fikirləşəndə bilən insan da biz deyilik. Məni tək görməyəcəksiniz. Şölə Əhədovadan başqası yoxdur. Bu da biz bizəyik. Məncə olsun verilişin adı. İbrahim adlı bir ədalətli deyildi. Bir yaxın qohumum ədəbiyyat təlimçimizi dəvət eləyib. Əfsanə Namiqdir. Təbii ki, hər işin bir əmması və sair. Deyir ki, yəni qonaq deyir ki, mən deyirəm. Hümmətzadə adlı bir mənim reklamım göstərdiyim nəticədir. Nigar Talıbabiyə 90 yanlış bir yanaşmadır. Kəmiyyət deyil, keyfiyyət. Həm dəyərli şagirdlər, həm zəhərli, həm səsim qulağınızda, düşüncəm qəlbinizdə qalsın.